Pakistan və Azərbaycan arasında olan, dərin kökləri olan qardaş münasibətlər bizim burada missiyada olmamızın əsas səbəblərindən biridir və biz bu məsuliyyətli işə çox ciddiyyətlə və eyni zamanda hörmətlə yanaşmışıq. Biz inanırıq ki, azad, ədalətli və şəffaf seçkilər istənilən demokratiyanın inkişafı baxımından çox vacibdir və eyni zamanda biz bu prosesdə Azərbaycanın bu ideallara daha da yaxınlaşmasında və bunlarla bağlı görəcəyi işlərdə Azərbaycan xalqına dəstək göstərməyə hazırıq. Pakistan və Azərbaycan arasında uzun müddətli davam edən bu xoş münasibətlər qarşılıqlı dəstək və həmrəyliyə əsaslanır. Biz əminik ki, bu seçkilər Azərbaycanın demokratik bazasının daha da gücləndirilməsində növbəti bir addım olacaq və eyni zamanda Azərbaycan xalqının davam edən firavanlığı və stabilliyinin inkişafına öz töhfəsini verəcək. Biz Azərbaycan hökumətinə və Azərbaycan xalqına bu demokratik işi həyata keçirilməsində daha çox uğur arzulayırıq və eyni zamanda səbirsizliklə gözləyirik ki, iki ölkə arasındakı dostluq əlaqələri daha da dərinləşəcək. Hamınıza diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.